kapitanlar məhz referinin yanında, Əkbər Əmədovun yanında. Bir tərəfdə Akşin Paşayev, digər tərəfdə Asif Məmmədov. Referinin göstərişi gəldi, qarşılaşma start götürdü. Bir də hər iki komandaya uğurlar arzu edirik. Güclü olan qalib olsun deyirik. Cərmə meydançası səndəvərində 3 komanda yoldaşı var. Qapı qarşısına ötürmə. Elvin, qapı qarşısına. Sənədə səhv etmirəmsə Dauda rəqibini aldatdı, zərbə. Tərmə komanda yoldaşın Elvin İsmailov sol cinatdan gəldilər. Qapı qarşısına ötürmə isə. Zərbə və gol! Amir İbrahimzadə qolladı, qolun müəllifi odur. Qarşılaşmada hesab açılır. Elvin İsmailovun qapı qarşısına ötürməsində səhv etmirəmsə Agil topu çevirdi. Amir İbrahimzadə bir toxunuşla topu torlara yolladı. Cərmə meydançası səndəvərində 6-7 oyuncu saydım. Onlar adına başla zərbə! Oyundan kənar vəziyyət. Səhv etmirəmsə eləməz. Yenə Amir İbrahimzadə zərbə indirmişdi. Elvin İsmailovun uzaq güncə ötürməsi. Amir yüksəldi. Amir, oyundan kənar vəziyyət yoxdur. Bir gözüm yan xətt hakimində, bir Amirdə. Amir İbrahimzadə! Amir İbrahimzadə! Komandasının və özünün ikinci qolu. Zahid Mərdanov da qeyd etmək lazımdır. Komanda yoldaşını yaxşı gördü. Ötürmə də yaxşı alındı məhz. Amir isə dəqiqliyini, bitirizliyini qoyur. 2-0. İnanlı mübarizə Pərviz Azadov bir rəqibini aldatdı, ikinci rəqibini aldatmağa bazarda ötürmə verə bilərdi. Akşin Paşayev həmlələr davam etməlidir. Akşin! Müdafiədən çıxma bir qədər çəkirliyi çəkir. Şəfa komandası zərbə. Bu Tapdıq Əhmədovdur. Uzaq məsafədə indirilmiş zərbə. İndi biz Cəbralat nəmlə izləyək. Zərbə Rəvan. Dauda önünü boşaltdı. Sol ayaqla zərbə. İndi məğlubiyyətə bir qədər yaxındır. Onun əsas vaxtında son 6 dəqiqə. Ötürmə, oyundan kənar vəziyyət yoxdur. Ruslan Amil Yunanov. Arı ötürməsi çox möhtəşəm alanda Ruslan Aziyev özünü çatdırdı. Məhz onun məhsullar ötürməsində Amil Yunanov topu torlara yolladı. Bir qədər əvvəl Cəbrayıl adına bunu qeyd etmişdim. Tapdıq Əhmədovla və Sədullah Eydərov eyni anda meydana daxil olmuşlar. Bu ikilinin kombinasiyası qol gətirməsə də rəqib adına eyni anda meydana daxil olan Ruslan Aziyev və Amil Yunanov bu ikili Qəbələ Mingəçevir cütünün qalibi. Bəli, referi qarşılaşmanı bitirdi. Maraqlı mübarizə izlədik. Şəfa komandası 3-0 hesabı ilə qələbə qazandı Cəbrayıl önündə.